Tovuzda məktəbin həyətindəki yaşlı quru ağacların təhlükə yaratdığı, Ağstafanın Köçəskər kəndində məişət tullantılarının toplanması üçün poligonun yaradılması, həllini gözləyən digər ekoloji problemlərin həlli yolları bugün Tovuzda axtarılıb. Bölgə sakinlərinin qaldırdıqları məsələlər birbaşa Ekologiya və Təbii Sərvətlər Naziri Hüseynqulu Bağırova ünvanlanıb. Ətraf mühitin mühafizəsi, meşələrin qorunması, geologiya, biomüxtəliflik, ətraf mühitin monitoringi və s. müraciətlər də gündəmə gətirilib. Tovuz, Ağstafa və Qazaxdan olan vətəndaşların bəzi müraciətləri ilə yerində həll olunur. Bizdə coğrafiya, tarix, həyat bilgisi fənnində belə deyək də, əyani vasitələr çatışmır. Bu barədə bizdə də ekoloji gürsən yaradılmasına yardım eləyəsiniz. O da dedi, böyük məmuniyyətlə birbaşa bu işdə öz köməkçilərinə tapşırdı ki, otaq yaradılsın və hər bir sahənə təmin olunsun. Mən ovçuluq biletinə görə ki, mənə ovçuluq biletinə köməkdarlıq eləsinlər. Yəni, ova qarşı da həvəskarıq ov eləməyə bax belə. Onlar da sağ olsunlar. Bizə dedilər, ekologiyanıza falan şəkillər təqdim edin. Fənginizin sənətini təqdim edin, belə-belə. Yaqın ki, düzələr.